xalam oğlunun uşağı elə dövlət bağçasında qəza keçirdi. Uşaq başı travma almışdı. Uşaq orada rəhmətə getdi. Bu qəza bəli olduğuna görə özüm də qorxub özəl bağçaya qoymuşam. Dövlət nəzdində olan uşaq bağçalarının əksəriyyətində müşahidə kameraları yoxdur. Olanlardan isə valideynlərin istifadə edə bilməməsi onlarda ciddi narahatlıq yaradır. Belə ki, müsahibimiz Suzana Qasımova iddia edir ki, övladını dövlət bağçasına qoyduqdan sonra uşağında aqressiya yarandığını müşahidə edib. Kameralar olmadığından uşaqla necə davranılması onda şübhə yaradıb. Məhz buna görə də övladına nəzarət edə biləcəyi bağça axtarıb. Deməli, mənim uşağımı əvvəlcə dövlət bağçasına qoymuşdum. Dövlət bağçasında çox narazı idim. Uşaq evə gəlirdi, bir də baxırsız ki, olur da uşaqlarda, əyni başı. Sonra onu özəl bağçaya qoydum. Özəl bağçada, niyə özəl bağçaya qoydum? Çünki özəl bağçada görüntülü izləmə var. 7-24 izləyirsən uşağını. Məsəl üçün, adi ev xanımıyıq, evdə yemək pişirirkən elə telefonu qabağımıza qoyub, uşağın hər bir şeyini izləyir, yatmağını, durmağını. Elə paytaxt sakinləri arasında keçirdiyimiz sorğuda da valideynlərin dövlət bağçalarında müşahidə kameralarının olmaması səbəbindən özəllərə üstünlük verdiyinin şahidi olduq. Dövlət bağçalarında kameralar olmalıdır mı? Uşaqların təhlükəsizliyi üçün də mütləq məncə olmalıdır. Özələ qoymuşam mən. Məsələn, niyə dövlətə qoymamısınız? Elə dediyim kimi, həm təhlükəsizlik üçün nəzarət edirəm pastayanı. Özəldə daha yaxşı baxırlar, yeməklərinə fikir verirlər. Kim gedib az adam tərifləyib də dövlət bağçasını. Əlbəttə olmalıdır. Çox yaxşı fikir. Hamısındır. Olsa çox yaxşı olar. Təhsil eksperti Kamran Əsədov deyir ki, ölkəmizdə dövlət nəzdində olan 1693 uşaq bağçası fəaliyyət göstərir. Bunlardan 320-si paytaxtda yerləşir. Bağçalarda kameralar isə yalnız girişdə ümumi dəhlizdə var. Buna isə bağça müdürü nəzarət edir. Bakı ətrafı ərazilərdə və bölgələrdə yerləşən uşaq bağçalarında isə kamera yoxdur. Özəl uşaq bağçalarında 20-25 günə qədər yaddaşı olan kameralar var və bura valideynlər istənilən vaxt, hətta polis nəzarəti olmadan belə özləri rahatlıqla hər hansı bir məsələni aydınlaşdırmaqdan ötürü müraciət edə bilərlər. Amma dövlət uşaq bağçalarında onların yaddaş qurğuları yoxdur. Hətta bəzi hallarda biz görürük ki, uşaqlara qarşı iddia olunur ki, döyülmə halları var və yaxud da digər psixoloji təzyiqlər var. Bunu tərbiyəçilər və yaxud da öyrədilmiş bir-iki şagird və valideynlər tərəfindən bunun yalan olduğu iddia olunur. Məsələ ilə bağlı məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyinə müraciət ünvanladıq. Məktəbə qədər təhsil haqqında Azərbaycan Respublikasının qanunu, eyni zamanda Nazirlər Kabinetinin təhsil müəssisələrinin tikintisinə, maddi texniki təhsilatına dair vahid normalar, ümumi sanitariya gigiyena tələbləri, şagird yerləri ilə təminat normativləri haqqında qərarına əsasən Dövlət məktəbə qədər təhsil müəssisələrində kameraların quraşdırılması nəzərdə tutulmayıb. Həmçinin Azər Teymurlu valideynlərin narahatlıqlarını nəzərə alaraq dövlət uşaq bağçalarının kamera ilə təchiz olunma şəraitinin araşdırıldığını və Elm və Təhsil Nazirliyi tərəfindən müzakirələr aparıldığını bildirib. Aylin Rəsulzadə, Ayşən Sərdar qızı, Səbuhi Mustafayev, Xəbər Ertəsi.